İki gündür ya hatta üç gündür Azerbaycan ve Ermenistan arasında Tovuz rayonu arasında münaqişə baş verir. Yəni yaxın təmas baş verir. Şəhidlərimiz var. Bu gün də general mayor şəhid oldu Azərbaycandan. Bir dənə polkovnikimiz şəhid oldu. Bununla bağlı sualımız var ki, niyə ön cəbhədə general şəhid olur, polkovnik şəhid olur? Əvvəla bizim yüksək rütbəli zabitlərimizin ön cəbhədə həlak olması belə deyək də bu xalqda belə bir təsir əsgər qabağa verirlər məsələn. Bu fikrin əleyhinə olan bir arqument ama mən bu fikirdəyim ki bu generalın və polkovnikin həlak olması situasiyası mütləq araşdırılmalıdır. Çünki Azərbaycanda dəfələrlə hərbi əməliyyatlarda xəyanətin olduğu, müəyyən pozucu qüvvələrin bizim ordumuzun iki verməsində xidməti olduğu sübut olunurdu. Məsələn, axırıncı dəfə biz aprel döyüşlərindən sonra Tərtərdə həm mülki şəxslər arasında, həm də hərbi şəxslər arasında çoxlu xəyanətlər olduğu həm bağlı bəyanat meydana çıxdı. Bilirsiniz, kütləvi həbslər aparıldı. Hətta o həbs prosesində bir neçə adam işgəncələrdən ölməsi ilə bağlı bizim məlumatımız var. Eləcə də bizim hamımıza məlum ki, Müdafiə Nazirliyinin rəhbər orqanlarında Rusiyanın maraqlarını müdafiə edən, Rusiyadan çox sıx əlaqəsi olan və adı ən müxtəlif Azərbaycanda hərbi məğlubiyyətlərdə hallanan insanlar var. Bu məsələ aydınlaşmalıdır ki, bu polkovnikin və generalın ölümündə yenə də əvvəlki illərdə olduğu kimi təxribat var ya yoxdur. Bu bir. İkincisi, təbii ki, müharibə gedir, müharibədə generallarla bağlı əsgərlər ölür. Amma üç sıralı əsgər dərhal da bir polkovnik, bir generalın ölümü bu Azərbaycan hərbi iş üçün bağışlanmaz bir səhvdir. Çünki bilirsiniz, generalların sayı barmağla ölçülür. Soldatdan sağ 10 minlərdən 100 minlərdən. Və bu generalın da tutaq ki, bu cürə açıq, asanlıqla məhv edilməsi göstərir ki, ən azı bizim müdafiə qabiliyyətimizdə ciddi problemlər var. Xüsusən bu cürə qoşuna rəhbərliyinin adamların ilk növbədə məhv edib sıralardan çıxarmasının özü Azərbaycan ordusunda çox ciddi problemlərin olmasından xəbər verir. Mənə deyək ki, bu məsələ araşdırılmalıdır mütləq. Burada əgər təxribat varsa əvvəlki illərdə ki, o təxribatçılar tağılıb çox ağır cəzalandırılmalıdır. Şəxsən mən 16 aprel hadisələrində mənim qardaşımın oğlu mayor Rasim Məmmədov şəhid olub. Biz o vaxt o hadisədə müəyyən bir təxribatın olması ilə bağlı hərbi prokurorluğa müraciət eləmişdik, çox ciddi faktlar da vermişdik. Bugünə qədər həmin faktlar araşdırıb bizə hər hansı bir məlumat verilmir. Bu generalın və polkovnikin ölümü də bu baxımdan təcrübə istinad edə bilərəm ki, ola bilsin ki, hansısa bir təxribatçı qüvvələrin həyata keçirdiyi bir aksiya kimi ola bilər. Bundan başqa sualımız var ki, Vaqif dərgahının bir açıqlaması var ki, sosial şəbəkələrdə və çöldə Qarabağla bağlı. Bəli, mən həmin deməli Müdafiə Nazirliyinin mətbuat katibinin Vaqif dərgahının o bizim gəstlər ki, vətənpərvərliklə küçələrə çıxıblar, könüllü şəkildə oraya getməklə bağlı müxtəlif bəyanatlar səsləndirib, sosial şəbəkədə insandan bir-birini vətənə müdafiə edib çağırırlar. Bunu güya ermənilərin əlinə işləyən bir hərəkət kimi dəyərləndirməsi, Azərbaycan ordusunun nüfuzdan salınması kimi dəyərləndirməsi heç anlaya bilmirəm. Bu tamamilə görsənir, bu adam öz yerində olmayan bir adamdır. Tutduğu işin belə deyək də gərəyini də bilmir. Bugün bütün dünyada müharibə edən ölkələrdə könüllülərin olması əksinə həmin xalqın əzmindən xəbər verir, qətiyyətindən xəbər verir. Bir çox dünya ölkələrində rəsmi ordularla yanaşı könüllülərdən ibarət ordular. Məsələn, Çində bilirsiniz, dünyanın ən böyük ordusu var. Eyni zamanda Çində 5 milyon könüllülərdən ibarət ordu var. Amerika dünyanın ən güclü ordularından biridir. Amerika rezervistləri də özləri ayrıca bir qüvvə kimi formalaşır. Buna görə də Azərbaycanda könüllü döyüşə getmək istəyən insanların olması, gənclərin öz arasında belə bir kampaniya hazırlığı bizim ancaq başımıza ucalıq gətirə bilər. Bizim sinəmizi qurunla doyura bilər ki, baxmayaq ki, cəhətlər ölüm xəbəri gəlir, baxmayaq ki, düşmən bizə qarşı tutaq ki, qəfləti hücum edib. Amma bizim gənclərimiz öz həyatı başında torpaqlarımızı qorumağa hazırdır. Mən başım çıxmır. Bu Müdafiə Naziri bundan şad olmaqdan, nazir çıxıb xalqa minnətdar olmaqdan, həmin gənclərə ayrı-ayrı təşəkkür eləməkdən əksinə bunu ermənilərin əlinə işləyir. Belə çıxır ki, bəzi adamlar Azərbaycan xalqının illicə öz torpaqlarının qorunmasında maraqlı deyil, vətəndaşların könüllü şəkildə vətənin qorunmasında iştirak etməyində maraqlı deyil, bütün gücü yalnız rəsmi ordunun üzərinə yıxmaq, orada da müəyyən siyasi oyunlar oynayıb, müəyyən Azərbaycan ordusunun, Azərbaycan tərəfini də məğlubiyyətə gətirmək istəyirlər. Bunu başqa cürə, heç cürə yozmaq olmaz.
prezident səviyyəsində Ali Başkomandan kimi bu könüllü vuruşmağa gedən adamlara bir müraciət olmalıydı. Bunlara bir təşəkkür bildirilməlidir. Bunların bu vətənpərvərliyi yüksək qiymətləndirilməlidir. Dövlət televiziyasında bu gənclərin o hərəkətləri təbliğ olunmalıdır. Bunlar lazım gələsə rəsmi mətbuat vasitələrindən çıxıb bunlara imkan verməklə göz öz fikirlərinizi. Biz düşmənlə öz üzəriyik və 50-cə səfərbər olmaq istəyirik. Bizim bu 50-cə səfərbər olmamız nəyə görə Azərbaycan ordusunu nüfuzdan salıb və erməniləri işləyir. Belə çıxır ki, biz bir xalq olaraq erməniləri qarşı bir cəfə yaradırıqsa, deməli bu ermənilərin xeyrinə işləyir. Bu qədər əsassız, bu qədər siyasi cəhətdən yanlış bir mövqe ortalığa qoymaq olar. İndi sabah bunun əksini götürək. Azərbaycan ulusu müharibəyə gedir, hamı məsələrdən qaçır, heç kəs orduya dəstək vermək istəmir, arxa cəfərdə demək, hər öz başınalıqdır. Bunu istəyirlər bunlar. Həqiqətdə, bax, beləncə olarsa bu Ermənistanın xeyrini olar və Ermənistana işləmiş olar. Yoxsa xalqın öz torpağını qorumaq üçün gənclərimizin fədakarlıq eləməsi, ölümə getməyə hazır olması, sosial şəbəkədə tutaq ki, vətənpərvərlik əhvalinizin yüksəldilməsini sən necə ermənilərə işləmək kimi dəyərləndirə bilərsən? Bəli, Azərbaycanda bəzi qüvvələr var ki, indi başlanmış müharibə şəraitində hakimiyyəti hədəfə gətirmək istəyir. Bəli, mən bu qüvvələrə qarşı istənilən addımın atılmasına razıyam və bunu dövlətimizə, xalqımıza xəyanət hesab edirəm. Çünki indiki halda iqtidar müxalifət məsələsi bir tərəfə qoyulmalıdır. Hər şey cəhbə üçün hamı vətən naminə bir şuarı ilə biz iş görməliyik, birləşməliyik və erməni-rus hücumun qabağını kəsməliyik. Amma kimlər ki, indiki tutaq ki, bu ermənilərin hücumundan suistifadə hökuməti yıxaq, nə bilir, bunu pisləyə bilərsiniz. Amma bu gənc canını qurban verməzdir. Sən buna sağ ol demək əvəzində cəndəsin, sən erməni işləyirsən. Bu cəhəm məsuliyyətsiz adamın müdafiə nazirliyinin mətbuat xidməti olmasının özü də Azərbaycan Milli Ordusunda çox ciddi problemlər olduğuna xəbər verir. Görünür kimisə qovumudur, kimisə yaxın adamını gətirib orada işlər. Orada çox ciddi, siyasi cəhətdən yetişmiş, ən azı bir politoloji anlayışı olan bir adam qoymaq lazımdır. Nə olur müdafiə nazirliyində? Müdafiə nazirliyinin mətbuat xidməti demək olar ki, çox ciddi bir siyasi postdur və o postda da kifayət qədər təcrübəsi, siyasi hazırlıq olan adamlar olmalıdır. Bu cürə məsuliyyətsiz çıxışlarla sən necə izah edə bilərsən ki, bir xalqın gəncləri öz həyatları namına vətəni qorumaq üçün könüllü əsgərliyə getmək, müharibəyə getmək istəyir, sən deyirsən ki, bunlar hamısı erməniyə işləyir. Bunun əksi əksinə erməniyə işləmək deməkdir. Ona görə bizim böyük şübhələrimiz var. Başqa yerlərdə, başqa ölkələrdə və bugün Ermənistan bilirsiniz də dəfələrlə səfərbərliyə elan edir. Yaşlı həkimləri, müəllimləri və bizim mətbuatda da vardır. Orduya çağırır, düzdürmü? Qadınları orduya çağırıb səfərbər edirlər. Bizimkilər könüllü orduya getmək istəyir, deyirsən ki, bu erməniyə işləyir. Ermənistan o tərəfdən səfərbərliyə deyir. Bu tərəfdən də sən səfərbərliyin qarşısındasan və anti-səfərbər təbliğata bağırsan. Onda görə gəlin görə erməni kim işləyir? Müdafiə nazirliyi mətbuat katibi erməni işləyir, yoxsa öz xalqını, öz torpağını qorumaq üçün ölümə getməyə hazır olan könüllülər. Bəli, ola bilsin orada ictimai əsas pozulub, ola bilsin orada müəyyən yanlış addımlar atıb. Bunlar başqa şeydir, böyük bir hadisə baş verir, Azərbaycana qarşı hücum var. Cəmaatımız bu 16 oktyabrda vaxtı ilə əldə etdiyimiz qələbənin uzaq bir reaksiyası. Əslində baxsan, əvvəlki illərdə ermənilər bir hücum edən kimi Azərbaycanda bir bədbin əhvarı yoxdur. Baxırdan ki, kimsə arasa qaçmaq istəyir, gizlənməz deyir. Amma 16 oktyabrdan sonra Azərbaycan xalqı fürsət gözləyir. Kiçici bir müharibə olsun və torpaqlarımızın qayıtmasında iştirak edir. Burada nə var? Sən bu torpaqların qayıtmasını istəmirsən. Sən Azərbaycan xalqının bir səhv-səhv düşmənin qabağında, Quran-ı Kərimdə Allah Teala deyir, zülmün qabağında Poladdan səhv çəkənləri Allah sevər. Bunlar Allahın sevdiyi insanlardır ki, Poladdan səhv çəkmək istəyirlər, öz vətənlərini, xalqlarını qorumaq. Sən nə ixtiyarın var? Bunlar desin ki, bunların bu nəcib təşəbbüsünü, vətənpərvərliyini erməniyə xidmət kimi dəyərləndirsin. Mənə gəlir müdafiə naziri bu adam haqqında tədbir görməlidir. Bu adamı mətbuatda buraxmaq olmaz. Belə adamlar, ayrı-ayrı nazirliklərdə belə-belə adamların işləməsi Azərbaycan dövlətinin nüfuzdan salan, ölkə başçısının da apardığı siyasətə xələl gətirən bir işlərdir. Bunların hamısını son qoymaq lazımdır. Bundan başqa bir sual da verim sizə ki, bu 3 günlük müharibədir, artıq başlayıbdır. Bu ümumiyyətlə niyə başladı? Yəni, niyə Tovuz ərazisindən, Qarabağ ərazisindən? Əvvəl onu deyim ki, bir aydan artıq ki, ermənilər Azərbaycanın vuracağı ilə bağlı, hətta Bakı artıq raket zərbəsi yediləcəyi ilə bağlı, biz rəsmi bəyanatda verir, onların generalları, müdafiə nazirləri. Çox təəssüf ki, Azərbaycan tərəfi
bu tür bəyanatlara belə dedi, çox da ciddi bir fikir verir. Ama biz siyasetçiyim bu bəyanatları hamısını təhlil edirdik və qənaata gəlirdik ki, Azərbaycana qarşı nəsə hazırlanır. Xüsusən Azərbaycanda Rusiyanın marağını müdafiən 5-ci kolonun sıxışdırılması, müxtəlif adlar altında hakimiyyətdən uzaqlaşdırılması, təbii ki, Rusiyanın bir revanş edəcəyini gözləməliydi. Bunun iki, Ruslar bizə adətən iki istiqamət, üç istiqamətdə təsir edə bilər. Bir, Azərbaycan rayonlarında ixtişar törədir. Bundan əvvəlki Uba'da, Mingəçevirdə, İsmailidə hakimiyyətdə olan elitə ixtişar törətdi. Bunu bilirsiniz. O vaxtı da belə bir hadisələr vardı da, hakimiyyətin meyillənməsi məsələsi. Biz gözləyirdik ki, yenə daxilə bir hardasa bir belə bir ixtişar törəcəklər. Amma ikinci, Ermənistanı qızışdı bizim üstümüzü örtmək. Üç, Rusiyanın ərazisində olan Azərbaycanın adı bir silah kimi istifadə eləmək. İndiki halda Ermənistan variantından istifadə elədilər hərbi yoluna. Mən elə gəl ki, bu Rusiyanın bir mesajıdır bizə, Türkiyəyə. Çünki bu dəqiqə Liviyada da Türkiyə ilə Rusiyanın maraqları toqquşur, İraqda da toqquşur, Suriyada da toqquşur. Təbii ki, Cənubi Qafqazda da, Azərbaycanda Türkiyənin çox böyük maraqları var və Rusiya Türkiyənin buradakı, Qafqazdakı maraqlarına zərbə vurmaqla Liviyadakı məğlubiyyətini kompensasiya eləməz. Bunun başqa bir izahı yoxdur. Kim bunu nəyindən izləyir? Günün günü orada çağırır. Ermənistan öz içərisində vəziyyət ağır olduğu bir vaxtda, orada koronavirusun tırğın elədiyi bir vaxtda durub, qonşu ölkə bir özü də kifayət qədər gücün yox, potensialı, ateş açmağın heç bir məntiqi izahı yoxdur. Xüsusən Dağlıq Qarabağ ərazisindən kənar bir rayona hücum eləmək. Ermənilər uzun müddət ki, bilirsiniz, çalışırlar ki, özlərini işğalcı kimi təqdim eləməsinlər. Güya bu mübarizəni Dağlıq Qarabağ ermənilər aparır və s. Tovuz hadisəsi göstərdi ki, işğalcı Ermənistan Rus qoşunlarıdır. Burada Dağlıq Qarabağ ermənilərin heç bir iştirakı yoxdur. Erməni heç də Dağlıq Qarabağ ermənilərinin hüquqlarını müdafiə eləmək istəmir. Əksinə, Azərbaycan hesabına öz torpaqlarını genişləndirməzdir. Yəni, Tovuzda hücum beynəlxalq ictimaiyyətə də biz Ermənistanın doğrudan da işğalcı olduğunu ən böyük dəlil kimi təqdim eləməliyik və Ermənistanı işğalcı kimi tanınmağına nail olmalıyıq. Sadəcə Ermənistan bundan demək istəyir, yəni Ermənistan deyilən Rusiya bundan demək istəyir ki, biz sizin istənilən ərazinizə də zəbt eləyə bilərik, işğal eləyə bilərik. İstər Elçi Bəy ilə bağlı, istər Heydər Əliyev ilə bağlı, istər indiki vaxtda Rusiya həmişə Azərbaycan ərazilərinin işğal edilməsi ilə bağlı hədə qorxu gəlib Azərbaycan iqtidarından lazım olan siyasi maraqlarını təmin edib ki, bugünkü Tovuza hücum da mənə deyək ki, bu qəbildən olan bir hadisədir. Bundan sonra da Rusiya-Erməni birlikləri Azərbaycana müharibə variantında müəyyən siyasi təcrübə eləməyə cəhd edəcəklər. Azərbaycan artıq Dağlıq Qarabağın hərbi yoldan azad edilməsinə bağlı qərar verməlidir. Azərbaycan deməli dövləti öz ərazilərini azad etmə istiqamətində konkret hərbi addımlar atmalıdır. Burada Avropa Birliyinin, Minsk qrupunun, başqa-başqa dövlətlərin bəyanatlarına fikir vermək olmaz. Onların hamısının yeganə məqsədi Dağlıq Qarabağ Azərbaycan alıb ermənilərə verməkdir. Onların Dağlıq Qarabağdakı mövqələri olduqca ədalətsizdir. Bugünə qədər işğalçı olan tərəfi müəyyən eləməyiblər. Yenə də bu münaqişəni Ermənistan başlamasına baxmayaraq, Ermənistanla Azərbaycanı eyni vaxtda qınaq obyektinə gətirir. Halbuki bunlar bu münaqişəni başlayanın Ermənistan olduğunu, işğalçının Ermənistan olduğunu ifadə etmədi və beynəlxalq hüquqa uyğun da Ermənistana münasibət bəsləmədi. Birləşmiş Millətlər Təşkilatının işğal haqqında konvensiyasını açıq şəkildə yazılıb ki, işğala məruz qalan tərəf bütün vasitələrlə öz ərazini işğal etməkdən azad etmək hüququna malikdir. Bu zaman bütün dünya dövlətləri də bilavasitə həmin dövlətin yanında olmadı. Baxın, nə Avropa Birliyi Azərbaycanın yanındadır, nə Avropa Şurası Azərbaycanın yanındadır, nə dünyanın demokratik dövlətləri, nə BMT-nin veto hüququ olan dövlətlər Azərbaycanın yanındadır. İndi sual verirəm. Bu Birləşmiş Millətlər Təşkilatının işğal haqqındakı qətnaməsi kim qəbul edir, kimlər üçün qəbul edir və bu qətnamə kimlərə aiddir? Yəni Azərbaycan BMT-nin üzvüdür, biz görürük ki, Azərbaycana aid deyil bu qətnamə. Kimlərə aiddir bu qətnamə? Nə var Amerika bu ümumi qətnamənin tətbiqi ilə bağlı təşəbbüsdə olacaq və Ermənistanı işğalcı bir ölkə kimi yerində oturduracaqdır? Nə vaxta qədər Təhlükəsizlik Şurasında o qərarlar qəbul olundu, qətnamələr, o qətnamələrin icrası istiqamətində heç bir addım atılmayacaqdır? Yəni biz açıq görürük ki, dünya ictimaiyyətində müəyyən qüvvələr var ki, bunlar Azərbaycan torpaqları hesabına Ermənistanın bu bölgədə güclənməsini, böyüməsinə çalışırlar. Azərbaycanın isə əksinə kiçiltmək, burada ərazilərini kiçiltmək, əhalisini qorxutmaq, müəyyən mənada Azərbaycanı gözü qıpıq bir vəziyyətə salmaq istəyirlər.
Biz buna heç vaxt barışa bilmərik. Ermənistan ərazisinin böyük əksəriyyəti Azərbaycan torpaqlarıdır, Gürcüstan ərazisi Azərbaycan torpaqlarıdır, Dağıstan Azərbaycan torpaqlarıdır. Biz, Rusiya bizi işğal edəndən sonra 4 dəfədən artıq torpaqlarımızı itirmişik. O torpaqları da qaytarmaq bizim bilavasitə gələcək nəsillərin vəzifəsidir. Yerevan əvvəlki kimi Azərbaycana qaytarılmalıdır. Zəngəzur Azərbaycana qaytarılmalıdır. Naxçıvanla Azərbaycan anklavdan xilas olunmalıdır Naxçıvan. Vaxtilə rusların təzyiqi ilə Azərbaycan torpaqlarının bir hissəsi Ermənistana verilibdir və Naxçıvan avtomatik olaraq anklav vəziyyətə düşübdür və neçə illərdir, 100 ildən artıqdır ki, oradakı əhali Azərbaycan əhalisindən ayrı düşüb, çox böyük çətinliklərlə üz-üzədir və s. və s. Biz bu problemlərin hamısını həll eləməliyik, bunu qorxmaq, danmaq lazım deyil. Haqqımız olana iddia eləməliyik. Yerevanın bizim olduğunu, Zəngəzurun bizim olduğunu, Göyçənin bizim olduğunu hər dəfədə bütün bu danışıqlarda düzdür İlham Əliyev bütün danışıqlarında bilirsiniz Paşiyanın hətta Yerevandan bağlı üzünə demişdi ki, Ermənistanın da paytaxtı da bizim öz bizə məxsusdur. Amma bunu iddialı şəkildə qoyub və onların geri qaytarılması üçün də konkret addımlar atmalıyıq. Bundan başqa bir sualım daha var ki, sosial şəbəkədə iki mövzu danışılır hal-hazırda, iki gündür. Bir mövzu budur ki, rusların əlinə siz dediyiniz kimi, rus qoşunları öz ordusunu yeritmək istəyir Azərbaycanın Ermənistan səyahətinə. İkinci mövzu da budur ki, Azərbaycanda virusla bağlı sosial və iqtisadi çöküş yaşanırdı və Azərbaycan hakimiyyəti bundan istifadə edib, yəni Qarabağ kartından istifadə edib, bütün problemlərin üstünü örtmək istəyir. Sizcə bunun hansıdır? Əvvəla Dağlıq Qara bir şey bilmək lazımdır ki, deməli Ermənistan sərhədlərində öz qoşunu durur və Ermənistan sərhədlərində belə bir lövhə asılıb ki, bu sərhədlər Rusiya və Ermənistan ümumi sərhədidir. Ona görə də bu münaqişədən istifadə edib ki, Rus qoşunlarının sərhədə gətirməsi kimi bir bəhanəyə ehtiyac yoxdur. Zatən Ermənistan Rusiya arasındakı hərbi ittifaqa görə deməli, Ermənistan sərhədlərini Ermənistan və Rusiya qoşunlarına birgə qoruyur. Eləcə də müharibə şəraitində Ermənistan qoşunlarına Rusiya generaliteti rəhbərlik edir. Bunların bir müqaviləsi var, 50-li hərbi müqaviləsi var. Ona görə də bunu mən bəhanə hesab eləmirəm. Dediyim kimi, burada təbii ki, Rusiyanın xəbəri olmadan Ermənistan Azərbaycana bir dənə daş belə ata bilməz. Çünki həm sərhədə öz qoşunları var, həm hərbi müttəfiqdir. Baxın, hadisədən dərhal sonra Ermənistan kimi müraciət edir, kollektiv təhlükəsizlik şurasına. Niyə? Çünki müttəfiqi dərhal o kömək istədi. Halbuki Rusiyanın xəbəri olmadan Ermənistan bu nə atışa başqa bilərdi, nə də bu addımlar ata bilərdi. Bu Rusiyanın bir anasında qabaqcadan planlaşdırdığı bir hadisədir. Sadəcə Ermənistan burada icraçıdır. O ki, qaldı koronavirus məsələsi və indi siz dediyiniz ki, Azərbaycan hakimiyyətindən çöküş yaşayınlərində. Koronavirus ümumi dünya problemi deyil. Bizdən də ağır vəziyyət düşən dövlətlər var. Məsələn, Braziliyədə bilirsinizlər, hətta prezidentə qədər hamı xəstələnib, 80 mindən artıq adam ölüb. Amerika iqtisadiyyatdan çöküdür. Dünyanın vaxtı ilə ən böyük dövləti olan Amerika bugün demokrasi çox belə deyə, qan qeyqlər itiribdir. İqtisadi cəhətdən yəni çox pis bir vəziyyətdədir. Rusiya yenə də eyni qaydada çox böyük koronavirusun əsiridir. Çin kimi dünyanın ən güclü hegemon bir dövlətində bu problem var. Azərbaycanda da bu problem var. Bu epidemiyanın yayılması ola bilsin ki, bunun qarşısı alına bilə, alına bilməz vətəndaşlarımızın sərvəti. Ona görə də bu məsələlər gəlin bir-birinizə qatmayaq. Xüsusən, erməni bizə hücum elədiyi bir vaxtda Azərbaycan müxalifət, iqtidar məsələsini salmaq vətənə xəyanətdir. Bunu bilmək lazımdır. Hətta indiki halda əgər iqtidarın kimsə çıxıb müxalifəti iddiam etsə, müxalifətdən kimsə çıxıb iqtidar etsə və hətta bizim sadə vətəndaşlarımız bu məsələdə ikinci, üçüncü, dördüncü problemləri ortalığa gətirmək istəyirsə, sosial məsələləri, iqtisadi məsələ, bilmək lazımdır bu vətənə xəyanət. Çünki bizim bütün bu dəqiqə diqqətimiz, gücümüz, ağlımız, şuurumuz bu müharibəyə yönəlməlidir. Bütün səylərimizi bu müharibənin Azərbaycan qələbəsi ilə başa çatmasına yönətməliyik. Bütün cəhbə boyu hücum eləməliyik və işğal olunmuş torpaqlarımızın azad olunması istiqamətində mücadilə eləməliyik. Burada yenidən başlayıb hökumət bunu bir vasitə kimi istifadə edir. Nə bilim, o belə eləyib. Bunlar hamısı əsas şeylərdir. Cəmaatın əlin qolunu boşaltmağa xidmət edir, şübhə yaratmağa xidmət edir. Apardığımız bu müharibədə əlimizi zəiflətmək xidməti. Bax, bu cürə siz dediyiniz məsələlər Ermənistana
əlinəşdir. Çünki Ermənistan mətbuatı bundan sonra deyəcək ki, Azərbaycan bizə qarşı ona görə müharibə eləmir ki, torpaqlarını azad eləməsin. Ona görə müharibə elə göz içində koronavirusla bağlı problem var. Necə ki, indi Azərbaycanda bəzi adamlar deyir ki, Ermənistan hocaya hücum edib ki, o da koronavirusla bağlı problem var. Qətiyyən belə bir şey yoxdur. Bu müharibə siyasi bir, bilincdə müharibə bir siyasi alətdir. Burada da istər-istəmək günün bu vaxtında nəyə görə bizə qarşı müharibə eləyirlər? Məlum məsələdir ki, Azərbaycanda baş verir məyin hadisələri, dediyim ki, 5-ci klan, 5-ci kolonun zərbələrinə görə və Türkiyənin də Rusiyanın dünyanın müxtəlif bölgələrindəki baraklarına zərbə vurmasına görə. Və sonra bunun başqa bir izahı yox, kim bunu ora-bura çəkməz deyir, başqa səbəblər axtarmaz deyir, yanılır. Çünki bilirsiniz, səbəbi düz tapa bilməsə heç vaxt bu vəziyyətdən çıxış yolu düz tapa bilməli. Siz bunu gətirib Ermənistanın daxili vəziyyəti ilə, nə bilim, nə ilə əlaqələndirəcəksinizsə, heç vaxt düzgün nəticə çıxara bilməyəcəksiniz və atdığınız addımlar da yanlış olacaq. Biz bilməliyik ki, burada söhbə Rusiyanın Azərbaycandan bir mesaj, siyasi mesaj vermək məqsədi güdür bu müharibədə. Biz də bu mesajı aldıq. Sadəcə bilməliyik ki, seçdiyimiz o düz, əgər düşmən qıcıqlanırsa, düşmən bizim apardığımız işlərdən narahatsa, deməli yolumuz düzdür, o yoldan da davam eləməliyik. Son sual da buydu ki, bugün İlham Əliyev iclas keçirdi bu müharibə ilə bağlı. Ermənistan dediyiniz kimi KTM müraciət elədi, Türkiyə iclas keçirdi səfər mövzusu bununla bağlı. Bu iclasların sonunda sizcə nəticə çıxa bilərmi? Bu Azərbaycan-Ermənistan məsələsində üçüncü tərəflərin qoşulması dünya müharibəsi deməkdir. Çünki bilirsiniz, Pakistan hökuməti bir mənalı bəyanat verib ki, əgər üçüncü tərəf qoşulacaqsa, Pakistan da Azərbaycanın dəvətini gözləmədən qoşulacaq. Türkiyə mütləq bu məsələyə qoşulacaq. Qamın üzvü olan dövlətlər bilirsiniz, Ukraynadır, Gürcüstandır, Moldavadır, düzdür, indi bu qədər də güclü bir regional təşkilatı, amma biz qamın üzvüyük, bu üzvlərdən dördü də Rusiyada müharibə vəziyyətindədir. Moldavada müharibə vəziyyətindədir, Ukraynada müharibə vəziyyətindədir, Gürcüstanda, Azərbaycanda. Eləcə Türk birliyi var, Qazaxıstan, Özbəkistan, Qırğızistan, Türkmənistan. Bu Türk birliyi də Azərbaycanı bu məsələdə qoymaz. Eləcə də Rusiyanın öz tərkibində olan Türk dilli xalqları, müsəlman xalqları bu məsələdə Azərbaycan tərəfini saxlayacaq, Rusiya tərəfini saxlamayacaqlar. Və beləliklə bu münaqişə öz əndəzəsindən çıxacaq. Türkiyə NATO-nun üzvü ki, bu münaqişəyə qoşacaq təqdirdə NATO bilavasitə Türkiyənin yanında olacaq. Bu deməkdir ki, Avropa ölkələri də bu münaqişəyə qoşacaq. Ona görə də Kollektiv Təhlükəsizlik Şurası bilirsiniz, bu məsələni imtina elədilər. Bu məsələni müzakirə eləməkdən. Rusiyanın düzdür. Rusiya Ermənistanın Azərbaycana hücum etməsində maraqlıdır, amma özünün bu münaqişəyə qoşulmağa və yaxud da bu münaqişənin genişlənməsində maraqlı deyil. Bu dəqiqə Rusiya iqtisadiyyatdan çökür, Rusiyanın nüfusu dünyada sıfır səviyyəsindədir və belə bir vəziyyətdə Rusiyanın dünyanı öz qabağına almaq çox nəhəng bir gücünə müharibə eləmək kimi bir nə həvəsi olacaq, nə gücünə, nə potensial var. Rusiya bu münaqişəyə başlayarsa, Rusiya Federasiyası darmadağın dağılır.